Dostlar, kanallar, hamza salamlar dostlar, ben Ümit. Bugünkü videomda zombiye suikast oyununun ikinci hissəsini çəkəcəyik. APK'dır, qaldığımız yerdən davam edirik. Nə olacaq? Bir dəsə orada facecam'ı qoyaram. En son bu maşında kalmıştık dostlar. Ve sıradaki maşınımız. Bizim de güzel bir armor. Böyle de yakışıdır böyle kovmak için. Buradakilerin ne diye sonu bilmedim. Üçü demirlenir. Bax, bu özü əla. Pərpənələri var da bunun. Bu bildiniz nədir? Bu çim biçmə makinələri deyirlər. O deyə otursun. Mercedes maşındır. Mercedes. Mercedes CL2000. Dostlar, qaldığım yerdən davam edir. Vəf edirlər bunlar. Vəf, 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 vəf. Strefçis 1000 manata, strefçis 1000 manata, strefçis 1000 manata. Qalım qalaldı. Dosa çaylar çaydı içi. Yaxşı da görürüz, neysə. Bu maşını açdıq. Bunu niyə məndən qabaq işlədirsiniz? Flame tower'ı gördüm. Hamısı xüsusi taxırsan. Oradakı manyak maşınları da var. Dostlar, sniper'ın çıxardı.
Bu böyle yavaşı. Buna böyle. Buna böyle oluyor. Flame Tower'a böyle geçiyor. Buna böyle. Yes. Yalnız bir yere kurduyayım bunu. En son silahımız bitti. Ya yandan öldüm böyle. Yani biz hele onda mıh kalmışız da. Mıh. Az da yanına. Kızlar uçak olanları da striptizde öldürdüler. Dostlar ucuz bütçeli tamam mı? Ya da GTA 5. Səhv dedim. GTA 5. Dostlar bir şey daha olmuş. BMW'miz değil ama bilmiyorum nasıl markalı BMW'miz. Boss 302 olsaydı ya o da. Mustang Boss 302. O da şey maşında. Sen favoritim de. İndi o diğer kişi sniper'i mən bizdən bilməmişdi. Deyəsən bu mu sniper dedi. Baxıb. Yox. Bizdən demişəm. Neyse. Lamborghini. Dın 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 dın. Lamborghini. Lamborghini bizdə var. Evet, açıqlarımız böyle oldu. Ooo, biraz da yükleş. Lap geçiş. Hello. Mamam bakın da koşuyor. Maması ne koşuyor? Şimdi bunda flame tower'ın ne abavası oluyor kesinlikle. Oha bakın. Nasıl kimi oldu ya flame tower. Oba. Bu maşının aklımasının ne etkisi oluyor. Bakın. Nasıl açayım? Gide bakın bu. Hiç olanı görsün. Alt dolu. Yandırır o maşınları. Burada da bu böyle olur. Burada böyle olmalı. Burada da böyle. Burada böyle. Burada özü ikili. Bu maşında da kaşaydı. Bunu bu etmem maşını saymadan. Bunda da iki adet. Flame tower. Allah. Neyse bu bomba atayım. Ben almayacak şu. Şu bahçeden nerede alınca? Lombardini'nin üstünde sürekli. Bizden başka adam, akıllı adam yoktu. Geçiyor ya, sabah adı, ben yemem. Bir de böyle öldüler. Bakın, kalırız.
bugün izleyen bir şey değil. Silah dedi daha çok. Bunun böyle buradan bakın. Allah Allah. Allah sever. Allah olsun. Şey düzeltirler. Bu ne? Armorlar mağı fikirləşəydi. Armorun biri belə. Yaxı olsun. Biri belə. Ola bilmədim. Çox xoşuma gəlmədi. Bu zaman güldü olar. Ben şəhərdim. Buralara ve demirleri tahtadan iyi bir tahtada yapıştırılır şey el yakışır böyle oynanmaz. Gidiyor maşın yavaş yavaş. Öldüm ben de öldüm. Windows. Bu da olabilir, olabilir. Qaqlardan gələnləri də belə yapışdırıb öldürür. Bu sabunlarsan. Bir də baxaq o günlə, bunu almaq heç. Amma o xoşuma gələnləri məsəl deyəcəm birinci. İlk öncə bunu almaq. Bunun almaq qəşəkdir. Qəşəng olmaqda qəşəkdir. Buraları niyə eləyib? Bir də bana bir tərəfləmə ola bilər. Bunun almağı ola bilər. Buna onda sözü yox. Tərəf yaxşıdır. Bu. Bu almağı bir pisdir. Çünki buradan, buradan nə olacaq? Bu. Bu da belə yaxşı yerdir. Amma bu laqqa şeydir, baxın. Bu doğrayır, naxada doğrayır. Qaqlardan da gələnləri də belə öldürür. Tərəfi yaxşıdır, bu tərəfi belə. Buna 10 üzərindən 5 verirəm. Bu da... Bu da nə deyək? Bu da məncə yaxşıdır. Təkərləri qoruyur. Tərəfləri zombi gəlsə, buralara getsə qoruyur. Buradan da bura. Bu da qəşəkdir deyək. Güzgüyə də zombi dəyməsini deyək. Burada elə qoruma yeri elə budur. Bir də kəmərlərlə bağlamışam. Kəmərlə bağlamışam. Bu taraf məncə pisdir.
ola bilər. Məncə ki, bir anda zombilər gələndə kəsə bilər. Amma bunlar işləsə. Buradan da kəsə doğru oradan. Bu da qəşəkdir. Amma bunun pərbərə tərəfi çox xoşuma gəldi. Amma buradan gələnləri doğrayaq. Ola bilər. Sıra bu. Baxın, bu da olur. Bunda da ola bilər. Buna bura batsın. Ölsün. Təkərlər, amma bu ola bilər. İynəli. Xo, bu lap qəşəng. Bunun qəşə strajisi var. Buradan zombilər batır. Həm bu tərəfdən də batır. Həm də burada tam bir təkərlər var. Belə də də, neysə. Sıra gəlsin bunlar. Məsələ, qıraqdan zombi olsa bunu qoymayacaq. Amma bunu görə ki, zənn edilir ki, ya buradan hamısı öləcəkdir. Buna da amma bu. Bak, bu da yaxşıdır. Buradan da batır, buradan da qoruyur. Bak, buradan gələn tadı buradan da qoruyur. Bir daha buralardan da qoruyur. Əla. Sıradakı maşınımız bu. Bu öküz deməkdir. Bir gücləndirmə maşın bu tərəfinə. Maşın əyirdisə əlbəttə ola bilər. Bəs motor tərəfi. 2 motorlu. Öcü manyaklaşdı. Maşını deyək, məsəl üçün, şiirli deyə eləmsən. Bu tərəfi xoşuma gəldi. Bu tərəflər, necə deyim elə bir, batsa yandan bata bilər. Nəsə də indi, onu deyə, onsuz da elə olandı, sağa yaxşıcaqlar. Elə poplar var onları. İndi başlayaq, qoçay üçün. Novruzda çərşənbə vlogu çəkmişdim. Bacımın telefonu ilə məndə harda saxlamaq olmur. Yəni mobiz ilə yox da elə bir ofisi kamera ilə. Mobizində antik fotoğraf çəkdim dostlar. Dostlar yoxladı. Bu sniperi yoldu belə. Deyək, mən heç bu maşında nəsə yoxladım da deyəsən flamethrower-ı. Nəsə, amma bunda yoxlayıram. Bunda da belə. Özü bunda da belə olur. Sıradakı budur. Cənazə maşınındır, nədir bu? Çadı adam var. Ooo, adamı təhsə qoyurlar bir. Şükəncə, ayıb deyir ya. Bir də xaç şəkili qoyurlar bir. Nə tərdir? Bir elə telefon təhsə edirsən. İcazə verir ki, sakinleş. Bunu belə elədim. İndi baxaq. Dostlar, İsa Peyğəmbəri də belə eləmişdilər. Görək ki, elə bilirlər ki, xristiyan zənn edirlər. Nə? Buradan armorladıq. Buradan armorladı olaraq.
başqa ordan almalıdıq. Bu yazıq almalı deşdiyib nədir? Cənazə maşınıdır zombi. Hala heç bir şey görmürüm. Dostlar, bilmirəm, bir yaxdı gün başlayın gədən Novruz bayramımızda İmran təbrik edirəm. Qədər almır bu, Naz mı deyir? Aslında bize şunu söyleyeyim. Geçen 4 saniye yapardı. Siz de sürmeyin onu. Güllerin de gülleleri. Son maşınımız. Abartılı mı? Valla bilmirəm nəsə bu almalı. Ülk almalı. Üstün elədi. Məncə bu üstün oldu. Uzun belə yapışıq bu üstünə gələcək. Ağla batan fikirdir. İğnə batan yox ağla batan. Qıraqları. Məncə uzun belə təkərlərə keçməyini. Bir də bu. Bax, lap yaxşı, belə də ola bilər. Bu da yavaş gedir. Yani özünüz de görürsünüz. Bu kuşa sesi var. Zombi zor yapışır diye ya. Çıxırmı, çıxmayı da kalmış, işi bol kalmış oldu. Tutup olsun lan. Bulasın lan. Yapış yapış. Burada zıplıkları yıkacağım buraya, yapışın. Ölmə də yapış. Xoşum gəlir yapışan zombilərdə. Ölmə qurban olum. So, twerk baby, twerk. Yaxşı zombi indirimi harada üçüncü mikroyonda. Maşın bundan getdi. Çox pul verdin sağ ol. Maşı dalgızda Max. İndi baxa silahlarına uyğunlaşmanı. Bir qal. Amma bu da tövsiyə edirəm əladır. O zombi kısımdan düzeltmişsiniz bunları. Bu nedir? Büyük.
Daha sonra bir gözüme bir dolu. Şöyle bunu. Bunu bel oldu. Bu kadar şey bel oldu. Hatta bunda da bel oldu. Öleceğimi silahla. Neyse da bu videodan bu kadar dostlar. Özünüze yaxşı baxın. Sağ olun. Bay bay. Sabah da yeni bir maşın oyunu gelecek. Sağ olun.